Qeyri-pedagoji ixtisaslara malik və müəllim işləmək arzusunda olanlar üçün yaxşı xəbər var. Artıq siz də müəllimlərin işə qəbulu üzrə müsabiqədə iştirak edə və uğur qazanacağınız təqdirdə pedaqoji fəaliyyətlə məşğul ola bilərsiniz. Çünki pedaqoji fəaliyyətlə məşğul olma qaydasında dəyişiklik edilib. Dəyişikliyə əsasən, müəllimlərin işə qəbulu üzrə müsabiqəyə buraxılacaq ali təhsilin bakalavr səviyyəsi üzrə ixtisasların siyahısı müəyyənləşib. Siyahıya əsasən, qeyri-pedaqoji ixtisaslara sahib şəxslər də müəllimlərin işə qəbulu üzrə müsabiqədə iştirak edə bilərlər. Əlavə belə bir imkan da yaradılacaq ki, müsabiqədə iştirakı nəzərdə tutulan pedaqoji təhsili olmayan ali təhsilli mütəxəssislər işə qəbul olunduqdan sonra müvafiq təlim kurslarına cəlb olunacaqlar. Beləliklə, biologiya, fizika, elektronika, telekommunikasiya və radiotexnika mühəndisliyi, kompüter mühəndisliyi, kompüter elmləri, informasiya texnologiyaları, sistem mühəndisliyi, kimya, kimya mühəndisliyi, riyaziyyat, rus dili və ədəbiyyatı, bədən tərbiyəsi və idman, instrumental ifaçılıq, solo oxuma, dirijorluq, bəstəkarlıq, musiqi şünaslıq, estrada sənəti, xalq çalğı alətləri ifaçılığı, dekorativ sənət, rəngkarlıq, qrafika, dizayn, memarlıq. Sadaladığım bu ixtisaslara malik şəxslər müəllimlərin işə qəbulu üzrə müsabiqədə iştirak edə və pedaqoji fəaliyyətlə məşğul ola bilərlər.